Sərhədin demarkasiyası nəticəsində Ermənistanın Gorus-Qafan yolunun 21 kilometr hissəsi Azərbaycan ordusunun nəzarətinə keçib. Bu barədə Ermənistanda hakim mənim addımım fraksiyasının deputatı Ayik Gevorkyan deyib. Son günlər Ermənistanda ən çox müzakirə olunan məsələlərdən biri də Zəngəzur bölgəsində strateji əhəmiyyətli ərazinin Azərbaycanın nəzarətinə keçməsidir. Ermənistan işğal dövründə dövlət sərhədini Qubadlı və Zəngilan istiqamətində irəli çəkərək Gorus-Qafan Mehri bölgəsini sərhəd bölgəsi statusundan çıxarmışdı. 44 günlük müharibə nəticəsində 30 illik işğala son qoyan Azərbaycan beynəlxalq səviyyədə tanınmış sərhədini bərpa etdi. Hazırda işğal dövründə pozulan dövlət sərhəd xəttinin bərpası işləri davam etdirilir. Ermənistanı narahat edən məsələ İrana çıxış üçün strateji əhəmiyyətli yolun da Azərbaycanın nəzarətinə keçməsidir. İran şünas Vardan Vosakinyan deyib ki, Azərbaycan Ermənistan-İran arasında bütün quru yollara nəzarət etmək imkanı əldə edib. Gorustan Qafana iki yol uzanır. Bunlardan biri M2 dövlətlər arası magistral yoldur. İravan-Yeraks, Gorus-Mehri, İran sərhəddi. Azərbaycan magistral yolun Voratan, Şurnuxu kəndləri və Qafan yaxınlığından keçən hissəsinə nəzarəti əldə edir. Digər dövlət əhəmiyyətli yol H46 yolu cənubda yenidən M2 magistralına bağlanır və Qafan bölgəsində təhlükə altına düşür deyə Voskanyan bildirib. Onun sözlərinə görə yeganə təhlükəsiz yol Qafan-Tatev yoludur. Lakin bu yol qışda keçilməz olur. Başqa sözlə, yollarla bağlı yaranan problem təkcə Ermənistanın daxili kommunikasiya yollarının yox, həm də cənuba çıxışının təhlükə altına düşməsi deməkdir. Voskanyan bununla bağlı xəritə də tərtib edib. Azadlıq radiosunun erməni xidməti isə yazır ki, Gorus-Qafan yolunun 21 kilometr sektorundan başqa Qafan-Aqaraq yolu Qafandan Çakatin, Şkohov, Tsav kəndlərinə gedən yolun 4 kilometri də Azərbaycanın nəzarətinə keçib. Ermənistan Azərbaycanın nəzarətinə keçən yollara alternativ yollar tikməyi planlaşdırır.